Salam əziz izləyicilərim, kanalıma hoş gəlmişsiniz. Bugünkü videomda çox ləzzətli, asan hazırlanan, ağızda dağılan, içlikli peçeniyələr hazırlamışam. Çox ləzzətli peçeniyələrdir, hazırlanması da çox asandır. Çox yumuşak, toxunanda dağılan peçeniyələrdir. İndi keçək peçeniyanın hazırlanma qaydasına. Qaba 150 gram yumuşalmış kereyağı qoyuram. Bir ədəd yumurtanın sarısın. Ağın qıraqları üçün ayırmışam. Üç yemək qaşığı şəkər kişanı. Bir çay qaşığı vanil. Bir çimdik duz, 50 ml süt əlavə edirəm. Bunların hamısını yaxşı qarışdırıram. Un əlavə edirəm bir stəkan. Unu hissəsi əlavə edəcəm. Çay qaşığının 3-də 1-i qədər qabartma tozu qarışdırıram. Yine bir stekan un əlavə edirəm. Onu da qarışdırıram. Artıq çətin olduğu üçün un əlavə edirəm. Əlimdən qarışdırıb xəmir hazırlayıram. Un əlavə edirəm yenə. Xəmir yoğururam. Belə yağlı bir xəmir alınır. Üçüncü stəkandan az un qaldı. Xəmiri belə paketə qoyuram. Yarım saatlığa qoyuram soyuducuya. İçlik üçün vafli götürmüşəm. Belə şokoladlı vafli. İstənilən vafli olar. Bunları sındırıram. Əlimdən əzirəm. Hamısını əlimdən əzib belə xırdalayıram. Robotdan da keçirtmək olar. Üç dolu yemək qaşığı qovrulub robotdan keçirtmişəm. Fındıqdır. Bura əlavə edirəm, siz fındığı qozla da əzvəz edə bilərsiniz. Bir yemək qaşığı qatlaşmış süd əlavə edirəm. Qatlaşmış südü mürəbbə şirəsi ilə, cemlə əvəz edə bilərsiniz. Qarışdırıram. Az olduğu üçün yenə əlavə edirəm. Qatlaşmış süd bir yemək qaşığı yenə. Yapışkan hala gelene kadar karıştırıram hamısını. Çetin olduğu için elimden karıştırıram. Belə daha rahatdır. İçlik için 3 yemek kaşığı katlaşmış süt istifadə elədim. Belə yapışkan bir içlik alınmalıdır. Hazırladığım xəmirdən soyucudan çıxartmışam, bir parça kəsirəm, hissə-hissə. Masaya belə bir salafan sərmişəm, yağlı kağızda sərmək olar. Rahat yaymaq üçün əlimdən üstündən biraz bastırıram. Salafanın digər tərəfinin üstünə çevirib yayıb açıram. Bir 3 mm qalınlığında yayıb açdım. Yaydıqdan sonra xırda hissələrə ayırıram. Yandan çıxan kəsikləri yenə yığıb yayacağım.
belə xəmir parçaları alınar. Xəmir parçalarının hamısını yayıb açdım, belə doğradım. İndi içərisinə hazırladığım içlikdən qoyuram orta hissəsinə. Ayırmış olduğum yumurta ağından xəmirin bir tərəfinə çəkirəm. Yaxşı yapışsın. Xəmir parçasını götürürəm. Bu kisələrin əlimdən belə yaxınlaşdırıb bir-birinə yapışdırıram. Hamısını eyni qaydada hazırlayıram. Birini də göstərim. Yumurtanın ağından xəmirin yanlarına çəkirəm. Bu kisələrin bir-birinə yaxınlaşdırıb yaxşıca yapışdırıram. Hamısını eyni qaydada hazırlayıram. Hamısını hazırlayıb yağlı kağız sərdiyim soba listinə yığdım. 180 dərəcəlik sobada 15-20 dəqiqə arası pişirirəm. İçlikli peçeniyalarım pişdi, hazır oldu. Çox yaxşı pişib, ağızları açılmayıb. Üstünü çox qızartmırıq, qoyuruq qalır, tam soyuyur. Peçeniyələr daha gözəl görünüş olması üçün kakos götürmüşəm. Mürəbbə şirəsi, istənilən mürəbbə olar. Cem də olar. Peçeniyanın üstünə çəkirəm. Kakosa batırıram. Belə bir gözəl görünüş alınır. Hamısını eyni qaydada hazırlayıram. Fındıq əzməsinə də batırmaq olar. Qoz əzməsinə istəyə görə. Rənglər fərqli olması üçün kakosa biraz da kakao qatıram. Qarışdırıram. Peçenilərdən götürürəm. Yenə üstünə şirə çəkirəm. Bu dəfə kakaolu kakosa batıracağım. Fərqli görünüş olur. Belə də gözəl görünür. Yəni istədiyiniz şəkildə hazırlaya bilərsiniz. Birini də hazırlayım. Belə gözəl peçeniyələr alınır. İçlikli peçeniyələrim hazır oldu. Çox ləzzətlidir. İstər görünüşü, istər dadı. Çox dadlıdır. İstənilən içliklə hazırlamaq olar. Toxunanda belə ovulan, kövrək, ləzzətli, içlikli peçeniyələrdir. Siz də hazırlayın, hazırlayıb yiyin. Hər kəsə öncədən nuş olsun deyirəm. Videomuzu bəyənməyi, dostlarınızla paylaşmağı və kanalımıza abunə olmağı unutmayın.